Salam, gününüz aydın olsun. Yenə karqa şarj kapsulu ateşlərində xidmət izləyir. Burada bir dənə 1 kiloluq kapsulumuz vardı. Pudru qaz, mütəmərati. Bu kapsulundan o birisi kapsullarımızın bir dənə fərqi var ki, xidmətçi ərz eləyəcəm. Bu kapsulumuz ki vardı burada. Bunlara biz balon daxil kapsul deyərik. Yəni bir dənə fişəklər var içində ki, qaz ki bu kapsulu neyri mühərrikəsidir, vasitələri pudru gəlsin eşiyə. O balaca məxzənin içində, balaca fişəyin içində olar. Pudru da böyük məxzəndə olar. Əvvəlcən bu şiri ki var, şiri bu halətdə çıxardacaq, eşiyə açaq. Ondan sonra bu lülə təxliyəsidir bu kapsulun. Bunu da çıxartdır eşiyə. Lülə təxliyə açsaq, şimdi görəcək ki, bu fişə həmən o balon ki, ərz edirəm xidmətçisə bunun içindədir ki, vasitə olar bundan qaz getsin bunun içinə. Sonra bu kapsul əməl eləsin və pudru buradan gəlsin eşiyə. Əgər bu kapsul işlənmiş olmuş olsa, bu balon, bu fişək dəlik olar ki, necə ki görürsünüz dəlikdir və əmələn qabil istifadə deyil. İstəsək bunu şarjı və servisi kamil eləyək, gərək bir dənə taza fişək salaq bunun üstünə. Özü ki görürsünüz, şirimiz də buradan bu halətdə çıxır eşiyə. Burada bir dənə suzənimiz var ki, bu suzən həmən bu şirə vəsl olan suzənimiz ki, gedər bu fişəyə dələr ki, üstdən baş tərəfdən çıxar eşiyə, bu əhromu fişar verəndə buradan gedər bu fişəyə dələr. Elə ki, dəldi, qaz bunun içindən gedər bunun məxzənin içinə, pudru gətirər eşiyə. İstəsək bunu şarj eləyər, ərz elədim, bu fişəyə tazasını salacağıq, pudru da tazasını tökəcəyik, sonra lülə təxliyə bağlayacaq yerinə bu halətdə. Vəsl eləyəcək kapsulun üstünə. Ondan sonra şiri kullə kamilən sıxacaq, bərkidəcəyik. Bu indi şarjı bu kapsulu balon daxil oldu ki, xidmətçisə göstərdim və ərz elədim. Mütəmərati behtərdir ki, kapsula təhdid fişardan yaxşılar istifadə eləyək. Çünki bu balon daxillər, bu fişəklər ki vardı, məmurlar indi mərqum bir sərfə deyirlər. Məmnunam. Sağ olasınız ki, məndən həmrah oldunuz. Yorum edəsiniz.